Ulu Öndər bütün maniyeleri dəf edərək 1990-cı il iyulun 22-sində Azərbaycana, göz açdığı məkana, qədim Naxçıvan torpağına qayıtdı. Həmin dövrdə Azərbaycanın bütün bölgələrində problemləri yaşansa da, Naxçıvan Muxtar Respublikası daha çətin, ağır və acınacaqlı vəziyyətdə idi. Muxtar Respublika demək olar ki, Bakıdakı rəhbərlik tərəfindən tamamilə unudulmuş, hər an mövcudluğunu itirmək təhlükəsi ilə üz-üzə qalmışdı. Belə bir şəraitdə Heydər Əliyev Naxçıvandan bütün Azərbaycanın qurtuluş mücadiləsinə qalxdı. Ağlasığmaz dərəcədə ağır olan bu mürəkkəb tarixi şəraitdə Heydər Əliyev özünün yeganə silahı ilə misilsiz siyasi dühası və dövlət müdrikliyi sayəsində Naxçıvan cəmaatının mübarizliyinə, əzimkarlığına arxalandı. 1991-ci il sentyabrın 3-də Naxçıvan Ali Məclisinin sədri seçilən Heydər Əliyevin bu fəaliyyət dövründə ictimai, siyasi və sosial-iqtisadi baxımdan müstəqillik uğrunda mübarizə tariximizin önəmli bir səhifəsidir. Heydər Əliyev milli dövlətçilik ənənələrimizin dirçəldilməsi yolunda bütün Azərbaycan üçün nümunə olacaq tarixi qərarlar qəbul etdi. Muxtar Respublikanın adından Sovet Sosialist sözləri çıxarıldı, Azərbaycan Xalq Cümhuriyyətinin üç rəngli bayrağı Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı kimi qəbul olundu.